Hazırda bizim olduğumuz yer Xırdalan şəhəri 27-ci məhəllə adlanan yerdir. Burada yaşayan sakinlərin ən böyük problemi küçə heyvanlarıdır. Elə gördünüz bu hissədə də bir neçə gün öncə məktəblər 2 küçə heyvanı hücum etmişdi. 3 dənə it mənə hücum elədi. Onları özümdən uzaqlaşdırmaq istəyəndə arxa üstə yıxıldım yerə. Yerə yıxıldım və 3 dənə it hərəsi bir tərəfdən yapışmışdı. Özümü müdafiə edə bilmədim, ayağa qalxa bilmədim. Yəni heç sizin gödəkçənizi parçalayıb belə görürük. Baxın dişlərinin yeridir. Mən bu yaşda bunun dalıca düşməliyəm ki, itlər bunu yeməsin. Elə şey olur. Xahiş edirəm bu itlərə bir əncam çəksinlər. Oradan gəldim, oradan çıxdı. Ay haray, nə çubuq elədim, nə heç nə. İntası Allah üstümdə yarkar oldu. Mənim qarnımı, başımı cırıb tökmədi düzə. Özüm qorxdum elə evdə oturan yerdə. Bulukacın qapıyacın gəlib ikinci mərtəbə qalxıb. Qolluyuram da mırıldanlar su adamın üstü cürmək istəyirlər. Qonum qonşu kişi xeylalar neçə deyib gəliblər, qolluyurlar itləri. Ondan sonra mən çıxmışam evə. Elə evdən çıxanda da elə vəziyyətdir, evə də girəndə də elə vəziyyətdir. Hələ qaydanda 15 dənə it cumdu üstünə. Mən də içəridən eşidirəm onun səsini. Qapıdan açıb bayıra çıxanda ağız üstə gəldim. Hamı qonşular gördü, qollarım, başım nə gündə düşdüm. Əzildim bütün. Onunla da qalxdım ayağa, gəldim qapını açdım. Mən qapını açmasaydım bəlkə uşağımın əti qalmazdı. Tikə-tikə eləyərdilər. Abşeron rayon icra hakimiyyətində olacaq maraqlı bir nüansın şahidi olduq. Belə ki, küçə heyvanları icra hakimiyyətinin həyətində də var. İcra hakimiyyətindən bizə bildirilər ki, rəsmi açıqlama axşam saatlarında veriləcək.